Salam şagirdlər. Bizim yeni dərsimiz Unit 4, bölmə 4, Hobbies, məşğuliyyətlər, Lesson 1, dərs 1, səhifə 32-də olan mövzudur. 4-cü siniflər mövzusudur. Read about Ibrahim and Leila. İbrahim və Leila haqqında oxuyun. What are their hobbies? Onların məşğuliyyətləri nədir? Ibrahim is 9 years old. İbrahim 9 yaşındadır. He is a school boy. O məktəb oğlanıdır. He lives in a small house in Baku with his family. O ailəsi ilə Bakıda in a small house kiçik bir evdə yaşayır. He goes to school o məktəbdə, məktəbə piyada gedir. He walks o uh, piyada getməyədir. He likes reading books o kitablar oxumağı xoşlayır. He sometimes listens to music o hər tən musiqiyə qulaq asır. He has a lot of toy cars onun çoxlu oyuncaq maşınları var. His favorite subject is English onun sevimli fənnini ingilis dilidir. Layla is 7 years old. Leyla 7 yaşındadır. She lives in a flat. O mənzildə yaşayır. She likes painting pictures. O şəkillər çəkməyi xoşlayır. She has many picture books. Onun çoxlu şəkilli kitabları var. She also likes sport very much. O idmanı çox xoşlayır. O həmçinin idmanı çox xoşlayır. She collects pictures of popular sportsmen. Onun məşhur idmançıların şəklini, o məşhur idmançıların şəklini toplayır. Her favorite subject is math. Onun sevimli fənni riyaziyyatdır. Tapşırıq 2-yə baxaq. Pierre Brook var burada cütlərlə iş. Look at the picture, ask and uh, answer the question. Suallar soruşun və cavablandırın. Use who's is it? Are they? Demə biz burada kiminlə? ə sual sözü ilə başlayacağıq və is it-lə təkdədirsə is it, cəmdədirsə ismimiz a z e əlavə etməklə cümlə sual cümləsi qurub cavablandıracağıq. Məsələn, burada nümunəyə baxaq. Who story car is it? O kimin maşınıdır? Who these are they? Onlar kiminsidirlərdi? İndi gəlin tapşırığa baxaq. Uşaqlar, mən tapşırığı yazmışam dəftərlərə. Sis rahat köçürdüsüz deyim. Who toy car is it? O kimin maşınıdır? Kimin oyuncaq maşınıdır daha doğrusu? Is it? It is Ibrahim's. O İbrahimindir. Who see this are they? O kimin sidcisidir? Onlar kimin sidcisidir? They are Ibrahim's. Onlar İbrahimindir. Who shot stories are they? Onlar kimin qısa hecalərdə? They are Ibrahim's. Onlar İbrahimindir. Whose brush are they? Onlar kimin fırçalarıdır? They are Layla's. Onlar Leylanındır. Whose tennis racket is it? Onlar kimin tennis raketidir? It is Layla's. O Leylanındır. Deməli burada deyir kimin tennis raketidir? O raket tennis raketə təkdə olduğuna görə biz it ilə verdik. Amma cəmdə olanda fikir verin, orada are zey verərik. It is Layla's. O Leylanındır. Whose math books are they? Onlar kimin riyaziyyat kitablarıdır? Aha, burada görürsüz, math books kitablar sözləcəmdə olduğuna görə arza ilə verdik. They arela da başlayırıq cümlələrin. They are Layla's. Onlar Leylanındır. Whose stamps are they? Onlar kimin markalardır? They are Layla's. Onlar Leylanındır. Uşaqlar fikir verdinizsə, tapşırıqda olan biz sözləri qoyduq. Həmin o sualların yerinə və cavablandırdıq ki, hansı İbrahimin məşğuliyyətidir hansı Leylanın. İndi isə gəlin yeni sözləri nəzərdən keçirdək. Deməli my hobby sözünün yeni sözləri bunlardır. My hobby mənim məşğuliyyətim, brush fırça, popular məşhur, sportsman idmançı, sportsmen idmançılar, subject fan, music musiqi, flat mənzil, to paint rəngləmək, collect toplamaq favorite sevmlə məs riyaziyyat tennis raket tennis raketi voq piyada gəzmək to listen qulaq asmaq uşaqlar bu qədər məğzumuzun sözləri öyrənin və növbətə əgər bəyəndisə abunə olun ki növbətə dərslərimizi də yükləyək